sevgilim bir gözeldi, beşer evladı değil. Mən onu vəsf elədim, dedilər rüyadı, deyil. Ayrı düşdük, aylar keçdi, il oldu. Eşkim sənsiz, bir çalayan sel oldu. Dünyanın zərrəsində əks olunub dünya özü. Dünyada heç bir zərrə sadəcə adi deyil. Qəlblərdən doğan ışıq dünyadakı ışıqdımı? İlahinin bir sirridir. İşıq onun adı deyil. Bağça saldım, çiçək açdı, gül oldu. Gül oldu. Ne için seni bəs unuda bilmirəm, ne için seni bəs unuda bilmirəm. Bir ahəngin içindədir bu yer üzü, bu göy üzü, dünya özü. O ahəngi duya bilmək bir qismətdir, sadə deyil. Qəşəm oğlu, dediyin hələ nədir? Çox cüz'idir. Damlanın milyonda biri hələ o ifadədir. Deyirlər ki, yoxdur sevgi, məhəbbət. Bir-birinə qız olan edir adət. Doğrudan da yoxsa sevgi... Bir bax, qurtarır ömür. Mənə ən doğma qadın, qəlbimdə odun, dilimdə adın. Nədən, nədən ömrümdə üzükdə qaş olmadın? Eşq ağacı yaşıldı, had olandıq başına, hərəmiz bir tərəfdə bələndik göz yaşına. Əl uzatdım əlinə, əlimdən vurdu dünya. İstədim gül göndərim, gülümdən vurdu dünya. Bir bax, qurtarır ömür, rahatlıq tapmır ömür. Sevdalar bir ilğım mı, ha gedir, çatmır ömür. Ayrı günlər olaydı, günlər gül rəng olaydı. Ömrümüz bir-birinə arxa. Ahəng.